Türkiye'de kişi atasını amansızlıkla qətlə yetirib. Arxazın məlumatına görə hadisə Qaziantep şəhərində baş verib. Belə ki, atası ilə danışmaq üçün onun evinin önünə gələn Fərhad adlı şəxs daha sonra mübahisə etdiyi atasının halallıq istəyib və silahından 6 dəfə atəş açıb. Hadisə zamanı ata Mehmet ağır yaralanıb. O xəstəxanaya yerləşdirilsə də həyatını itirib. Qətli törədən oğul isə polislər tərəfindən tutulub.